Azərbaycan Respublikası Konstitusiyasının 109-cu bəndini 23-cü bəndini rəhbər tutaraq qərar alıram. Tərəqqi medalı ilə. Abdullazadə Xatirə Sərdar qızı. Afşarov Rauf Muxtar oğlu. Madurova Pirəngiz Arif qızı. Tərtib edilsinlər. Bir daha qurultay iştirakçılar adından sizləri təbrik edirik. Təşəkkür edirəm. Cənab prezidentimizə bizə göstərdiyi bu diqqət qarşı üçün həm öz adından, həm də silahdaşlarım adından dərin təşəkkürümü bildirirəm. Şuşada bu adı almaq iki qat sevincdir. Diaspora Komitəsinin başda Fuad müəllim olmaqla bütün əməkdaşlarına da minnətdarlığımı bildirirəm. Qarabağ! Azərbaycan. Teşekkür ederim.